Azərbaycan Respublikası ərazisində başlanmış, yaxud davam etmiş və ya başa çatmış cinayət Azərbaycan Respublikası ərazisində törədilmiş cinayət sayılır. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Xəzər rayonunda baş verən dəhşətli hadisə. Qadın ərini qətlə yetirdi. Qaynatasını qətlə yetirən kürəkənin məhkəməsi. Atamın ürəyini deşik-deşik edirdi. Adamın qanı yerdə qoymasınlar. Günün ən dəhşətli xəbəri Xəzər rayonundan gəldi. 10 gündür 3 yaşlı uşağın ölü vəziyyətdə quyuya atılması barədə hüquq mühafizə orqanlarına məlumat daxil olub. Hadisə Xəzər rayonu Xaşaxuna bağları adlanan ərazidə qeydə alınıb. Polisə daxil olan məlumatda bildirilib ki, təxminən 10 gün bundan öncə 3 yaşlı Məryəm Hüseynli itkin düşüb. Aparılan araşdırmalar nəticəsində az yaşının yaşadıkları evin həyətindəki quyuya düşdüyü məlum olub. Təxminən bir neçə gün bundan öncə itkin düşən az yaşlının meyti məhz bu su quyusundan tapılıb və bugün səhər-səhər Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları az yaşlının meytini məhz bu quyunun içərisindən tapıb çıxardıblar. Meyitin Xəzər rayonu ərazisində aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertizasının iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib. Qonşulardan əldə etdiyimiz məlumata görə 3 yaşlı Məryəmin valideynləri boşanıb və o atası Talih Hüseynli ilə qalırmış. Faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır. Araşdırmalar nəticəsində hadisəyə hüquqi qiymət veriləcək. Paytaxtda qadın ərini qətlə yetirib, hadisə Suraxanı rayonunda baş verib. Bıçaq xəsarətləri ilə xəstəxanaya gətirilən 32 yaşlı kişi orada dünyasını dəyişib. Şübhəli şəxs saxlanılıb. Yanvarın 30-da Suraxanı rayonu Hövsan qəsəbəsində 31 yaşlı Elşən Hadzadə yaşadığı evdə bıçaqlanıb. Yaralı ağır vəziyyətdə xəstəxanaya aparılıb. O xeyli qan itirdiyindən vəziyyəti daha da ağırlaşıb. Xəstəxanaya çatdırılsa da onun həyatını qurtarmaq mümkün olmayıb. Kəsilmiş, deşilmiş xəsarət alması ilə burada ölüb. Hadisə ilə bağlı məlumat Suraxanı rayon prokurorluğuna daxil olan kimi, dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertizanın iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib. Aparılan istintaq əməliyyat tədbirləri nəticəsində Elşən Hadzadənin qətlə yetirilməsində əsaslı şübhələrlə təqsirli bilinərək, onun həyat yoldaşı 31 yaşlı Gülnar Vəlizadə şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Suraxanı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hazırda qətlin hansı səbəbdən törədilməsi araşdırılır. Qaynatasını qətlə yetirməkdə təqsirləndirilən kürəkənin məhkəməsi yekunlaşıb. Hadisə mərhumun evinin qarşısında baş verib. Həyat yoldaşının küsüb ata evinə getməsi təqsirləndirilən şəxsi qəzəbləndirib. Bıçaqla silahlanan kürəkən qaynatasının evinə yollanıb. Hadisə 2020-ci ilin avqust ayında baş verib. 2020-ci il avqustunun 31-də Binəqədə rayonu Biləcəri qəsəbəsi ərazisində 53 yaşlı Xaliq Bağırovun bıçaqlanaraq öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib. İstintaq üçün zəruri olan dəlillər götürülüb. Araşdırmalarla düşmənin ocaq başında olması məlum olub. Ailə üzvlərinin ifadəsi ilə cinayətin Xaliq Bağırovun kürəkəni 23 yaşlı Ayxan Hüseynəliyev tərəfindən törədildiyi müəyyən edilib. Hadisə yerindən qaçan kürəkənin yeri isti izlərlə müəyyən edilib və o keçirilən əməliyyatla saxlanılıb. Ayxan Hüseynəliyevin həyat yoldaşı Aygül Hüseynəliyeva deyir ki, 3 ildir ki, ailə həyatı qurublar. Ayxan tərəfindən işgəncələrə məruz qaldığını deyən Aygül artıq 2 aydır ki, atası evinə gəldiyini bildirib. Aygülün sözlərinə görə onu öldürmək məqsədi ilə gələn Ayxanın qarşısına atası çıxıb. Atam səhər-səhər işdən gələndə, gedib marketə çörək almağa, gələndə qapımızın ağzında 11 dənə bıçaq vurub, atamın ürəyini deşik-deşik eləyibdi. Adamın qanı yerdə qoymasınlar. Səhər-səhər yoldaşım işdən gələndə, onu işdən dalınca, arxasınca güdüb gəlibdi, qapının ağzında 11 dənə bıçaq zərbəsi ilə vurdu, onu yıxdı. 11 bıçaq xəsarəti alan Xaliq Bağırov hadisə yerində dünyasını dəyişib. Zərər çəkən ailənin dediyinə inansaq, Aygül ata evinə gələn gündən yeznələri onları qorxu içində saxlayıb. Neçə səfərlərini gəlib hücum eləyiblər. Qardaşım evdə olmayanda yoldaşına, uşağına dəfələrlə əl qaldırıblar. Başlayırdı, məni döyürdü, hamımda saatlarla bağlı saxlayırdı.
Mən də qaçdım gəldim atam evinə. Dayanmadı, neçə dəfələrlə gəldi, hücum elədi evimizə, gəlirdi burada məhləmizdə videolar çəkirdi, təhdid yazırdı. 2-3 dəfə gəlibdi, mən vermişəm 6-cı polis 102-yə zəng vermişəm ki, mənim təhlükəsizliyimi qoru. O da mənə məktub göndəribdi ki, işiz dəftərə tikildi. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə istintaq aparılıb. İstintaq yekunlaşandan sonra cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Hakim Mahmud Ağalarovun sədrliyi ilə keçirilən prosesdə elan olunan ittihamla təqsirli bilinən Ayxan Hüseynəliyev 18 il müddətinə azadlıqdan məhrum edilib. Nərmanov rayonunda oğurluq hadisəsi baş verib. İçərisində 63 min manat olan seyf oğurlanıb. İstizlərlə keçirilən əməliyyatla oğurlar saxlanılıb. Pulların bir qismi onlardan maddi sübut kimi aşkarlanıb. Oğurluq təhlükəsizlik kamerası vasitəsilə anbaan qeydə alınıb. Nərmanovda yerləşən obyektlərin birindən oğurluq edilib. Zərər çəkən polisə müraciət edərək yanvarın 24-də naməlum şəxslərin obyektə daxil olduğunu və xəzinədarın otağından içərisində 63 min manat olan seyfin oğurlandığını bildirib. Məlumat daxil olan kimi hadisəni törədən şəxslərin axtarışlarına başlanılıb. Nərmanov rayon polis idarəsinin və 17-ci polis şöbəsinə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri ilə həmin cinayəti törətməkdə şübhəli bilinən Burxan Əliyev və tanışı Orxan Ələkbərov saxlanılıblar. Onlar ifadələrində törətdikləri hadisəni etiraf ediblər. Bu şəxslərdən oğurladıqları pulun bir hissəsi aşkar olunaraq maddi sübut kimi götürülüb. Araşdırma zamanı müəyyən edilib ki, həmin obyektdən oğurluq etməyi Burxan Əliyev təklif edib. Onlar oğurladıqları seyfi Məktəbat qəsəbəsində Burxan Əliyevin evinə apararaq orada sındırıblar. Bir tanışımın obyektində seyf olduğunu bilirdim. Seyfin içində pul olduğunu bilirdim. Həmin obyektdə dostum Orxanın maşını ilə gedib, oradan seyfi götürülmə oxanaya getmişdik. Seyfi açdıq, seyfi açan zaman içində 60 min manat pul var idi. 60 mindən 10 min manatı dostum Orxana verdim, 50 mini özümə götürdüm. Dostu Burhanla birlikdə kassa oğurlanmış və Mehtabada gitmişik. Mehtabada Burhan gilin babında kassanı açmışıq. Kassadan 60 min manat pul çıxıb, 60 min manatın 50 mini Burhanın, 10 mini mənim olub. Faktla bağlı Nərmanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinə müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq tədbirləri davam etdirilir. Paytaxtda narkotik maddələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyatlar həyata keçirilib. Xarici ölkə vətəndaşları tərəfindən narkokuryerliyə cəlb olunan şəxslər saxlanılıb. Kuryerlərdən 5 kiloqramdan artıq narkotik vasitələr aşkar edilib. Nəsimi rayon polis idarəsində əməkdaşlarının keçirdikləri əməliyyat zamanı 4 nəfər paytaxt sakinləri Rahim Abdullayev, Tamirlan Məmmədzadə, Cavanşir Dadaşov və Araz Hüseynov tutulublar. Onlardan ümumilikdə 2 kiloqrama yaxın heroin, metamfetamin və elektron tərəzilər aşkarlanıb. Üstümdən külli miqdar narkotik aşkar olunub, heroin və metamfetamin. Mən onu satmaq niyyəti ilə əldə etmişdim. Sosial şəbəkədən pulu vurub, kartdan bədədən pulu vurub, zakulatka kimi gəlib götürmüşdüm. Məqsədim öz istifadəm üçün və satış məqsədi idi. Onlar ifadələrində xaricdəki narkotacirlərlə sosial şəbəkələrdə tanış olduqdan sonra onlar tərəfindən narkokuryerliyə cəlb edildiklərini bildiriblər. Əməliyyat axtarış tədbirləri davam etdirilir. Biləsuvar polisi rayon ərazisində geniş miqyaslı əməliyyat həyata keçirib. Əməliyyat zamanı 10 nəfər saxlanılıb. Saxlanılan şəxslərdən 8 kiloqramdan artıq narkotik vasitə və silah-sursat aşkarlanıb. Keçirilən əməliyyatla polis əməkdaşları tərəfindən Beyləqan rayon sakini Sahil Tapdıqov, tanışı Sumqayıt şəhər sakini Tərlan Dadaşzadə və Bakı şəhər sakini Necat Eminovla birlikdə sonuncunun idarə etdiyi Toyota Prius markalı avtomobildə Biləsuvar rayon ərazisində saxlanılaraq polis şöbəsinə gətiriliblər. Onların olduğu avtomobilə keçirilən baxış zamanı oradan 7 kiloqrama yaxın heroin, 1 kiloqramdan artıq tiryək və 500 qram metamfetamin aşkarlanaraq götürülüb. Bundan əlavə Biləsuvar polisi tərəfindən son bir neçə gün ərzində keçirilən ardıcıl əməliyyat axtarış tədbirləri ilə narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən daha 7 nəfər saxlanılıb və hər birinin üzərindən hazır bükümlərdə qablaşdırılmış narkotik vasitə aşkarlanıb.
Rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri digər əməliyyat tədbirləri ilə isə qanunsuz odlu silah-sursat saxlamaqda şübhəli bilinən Biləsuvar sakini Mirxanlar Qasımzadə saxlanılıb. Onun yaşadığı evin həyətindəki yardımcı tikiliyə keçirilən baxış zamanı oradan AK-74 modelli Kalaşnikov konstruksiyalı avtomat silahı həmin silaha aid daraq və 12 ədəd patron aşarlanaraq götürülüb. Faktlarla bağlı Biləsuvar rayon polis şöbəsində araşdırma aparılır. Belə, bugünlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda saat 20:45-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.